Ora çox çıxmayan da düşərsən, yıxılarsan, gedirsən, düşürsən. Fələkən, içində camaat oyundan gəlir. Görsünüz nə vəziyyətdədir? Camaat ucaq, belə divarları görsünüz. Azərboru Açıq Səhmdar Cəmiyyətinin Sumqayıtda yerləşən yataqxanasında yaşayan sakinlər dəfələrlə binalarının qəzalı vəziyyətdə olmasından şikayət ediblər. Nəhayət onlara binadan köçürülmələri haqda xəbər gəlib. Sakinlər buna çox sevinə bilməyiblər, çünki onlara verilən 31 min manat kompensasiya onları qane etmir. Onlar deyirlər ki, bu pula heç yerdə mənzil ala bilməyəcəklər. Şikayətçilər bundan əlavə siyahıya alınma zamanı baş vermiş qanunsuzluq haqda da danışıblar. Onların sözlərinə görə binada 178 mənzil olduğu halda siyahıya 40 mənzil əlavə olunub. Mənim yoldaşım qaçqındır, ay qardaş. Gəlin bizim yaşadığımız evə baxın. Görün biz nə şəraitdə yaşayırıq. Bizə gətirib 30 min pul verirlər. Mən getmişəm, icraya da getmişəm. Dünən Bakıdan belə hər yeri gəzmişəm. Mənə deyirlər, hara gedirsən ged. Ayrılan məbləğ budur. Mənim uşağım özüm boydadır. Qurana and olsun, balacam budur, böyüyüm özüm boydadır. Mənim uşağım ayaq altında yatır. Mən 30 minə hardan ev alım? Suyun içindən nə düşür 30 minə? Kamal müəllimin də qəbuluna getmişəm. Elman müəllimin də qəbuluna getmişəm, deyir budur. Qəbul elə, sən də budur eləməsən də. Tutub qolundan atacam çölə. Adı çəkdikləriniz kimdir, harada işləyir? Bilmirəm, biri JEK-də işləyir, icrada işləyir. Qaçqın koma da getmişəm, hamısı deyir ki, Sumqayıtın icra hakimi bu işi həll eləməlidir. Mən dərdimi kimə deyir, mənim uşaqlarım çöllərdə qalıb. Mən 30 minə neyinim? 30 mini verirəm sizə, gəlin ev alın, məni yerləşdirin. Bu bina qəzalı vəziyyətdir. Qəzalıdır, bəli, qəzalıdır. Mən 30 minə qalmışam. Allah haqqı, mən dünəndən çöllərdə qalmışam. Mən ev tapmıram ki, aparım uşaqlarımı yığım. Bəsirində hara gedim? Allaha and olsun, dünən hər yerə getmişəm. Hər yerə. Bugün prezident aparatına gəlir. 27 ildən yuxarıda burada yaşayırıq. Mənə də çox neçə illər, 35 il, 30 il yaşayanlar var. Yoldaşım Betezədə işləyib, can qoyub. Elə də bütün yataqxanada yaşayan kişilər. İndi bura plana düşüb. Bizə kompensasiya yox, deyirlər yardım veririk. Şotik sayı 170 nəfərdir. Saxta nə qədər, nə bilim, 200-ə yaxın ailə gəlib. Bu hardandır? Fiktivlilik. Onlar yaşayır alanda burada. Heç kimdə yoxdur. Yaşayış da yoxdur. Saxtakarlıq çoxdur. Heç kimdə yoxdur. Biz bugün prezident aparatına getdik. Orada biz indi birinci gün prezidentin köməkçisi ilə görüşməliyik. Orada bizə dedilər, əgər burada saxtakarlıq olubsa, düzgün proses keçsə, yenə təzədən bu işə baxılsa, 35 min siz ala bilərsiniz də. Yəni o əlavə 70 nəfər. Əlavələr çıxırsa, o saxtakarlıqlar silinsə, siz 35 min ala bilərsiniz. İndi onu biz görüşəcək, görək nə deyir. Xahiş edirik, komissiya təşkil olunsun. Təzədən komissiya təşkil olunsun. Bir-bir. Mən bilirəm ki, burada məsələn bu evdə neçə ailə yaşayır. Bir ailədə iki ailə yazılıbsa. Yalandan nə varsa biz burada yaşayışçılar bilirik. 8 ildir BTC zavodunda işləyirəm. Yoldaşım da orada işləyib 72-ci ildən. Yoldaşım rəhmətə gedib, mən tək qadın. Oğlumun 32 yaşı və evlənə bilmir. Çünki ev şəraiti yaxşı deyil, ev bir şey. Otaqdır, bir otaqdır. İndi bizim bu haqqımızı tələb eləməkdə məqsədimiz odur ki, bizdə olub 180-ə yaxın ailə. Amma indi gəlib sokda çıxıb 218 ailə. Bu necə olub? Necə olub bilirsən? Bizdə obşi kuxnalar var, kuxnaları təzədən satıblar, ciblərinə qoblar bu adamlar. O kuxnaların sayı artdıqca bizim pulumuzun məbləği aşağı düşür. Yoldaşım neçə illərdir zavodun işçisidir. Bizə JEK-dən deyirlər ki, hələ sizin otağınızın qiyməti 6000-dir. Şükür eləyin Allaha ki, sizə o pul verilir, yardım verilir, sizə kompensasiya yox, yardım verilir. 3 günə çıxmasanız kranı gətirib qoyacaq binanın başına. Ondan sonra çıxacaqsınız. Əraziyə gələn mənzil istismar sahəsinin rəisi bildirib ki, sakinlərin narazılığı yersizdir. Çünki bu məbləğ Nazirlər Kabineti tərəfindən ayrılıb və binada 178 yox, 208 mənzil var. Sahə rəisinin bu sözləri sakinlər tərəfindən hiddətlə qarşılanıb. 218 dənə otaqdır burada. Texpasportu da var, sənədi də var, hər şey də var. 208 ailə qanuni şəkildə 208 ailədir. 208 ailəndə orada hamısı da qanuni şəkildə dövlət tərəfindən də, Nazirlər Kabineti tərəfindən də 31 minlərdən pul ayrılıb bura. 31 minlərdən. Hər bir mənzilə 31 minlərdə pul ayrılıb. İndiki bazar şəraitində 31 minə bunlar ev alırlar. Mən onu deyə bilmərəm. Nazirlər Kabineti tərəfindən 31 min manat pul ayrılıb. Vəssalam.
218 dənə mənzildir. Ay balam, 218 dənə mənzildir burada. 208 dənə. İki otaqlarda yazmışıq, qeyd eləmişik. Sayğaclar yoxlasın. Yox, yox, yox. 208 sayğac çıxsın ortalığa. Biz onu tələb eləyirik. Tələb eləyirik, yox. Çıxsın ortalığa. 208 sayğac çıxsın ortalığa ki, bizim haqqımız qurbana gəlsin götürsün. Kanal 13 olaraq məsələdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.